Sima. He? Sana bir söz diyeceğim ama korkma. Yaxşı. Dədən ölüldü! Cəbələ cəbələ əziyyətlə öldü! Orada da itin ölüm! Doğuşan. Adozu bilmək olar? Yox olmaz. Mən sən seçdim güllər içində. Sən ma yox dedin. Qaldı içimdə. Adım Minayə. Sənə canı oyayım. Minayə. Vızı vızı kaçırttılar. Evimizi uçurttular. Vızı vızı kaçırttılar. Arabızı batırdılar. Dinsel Bahadur. Dur. Ehtiyat ol! Huda! Danışan qaşqaldaqdır. Bizdə ölənlər var. Nağayracuğa. Mahir. Abala nağayracuğa. Nə olubdur? Deyirəm nağayracuğa! Yen hazır kayıfta. Yen hazır kayıfta. Yen hazır kayıpta, yen hazır kayıpta. Yine gözlerimiz akır, yen hazır kayıpta. Her taraf her yan, aytan aytan. Değişti dövran, her taraf her yan. Değişti dövran, her taraf her yan, aytan aytan. Alo! Alo! Nətəsos! Nətəsos! Sən kralsan! Nəhsindir! Qızışmışam gözləri məqdan gəlir! Türkü gəlib aslana meydan deyir! İlahi çox qəribə dövran gəlib! İlahi çox qəribə dövran gəlib! Türkü gəlib aslana meydan deyir! Ahu gözünü gördü! Elə! Elə də gül! Siz məni məhv eləyəməzsiniz. Azərbaycanın bu cəhvəki prezidenti mən olacağım. Sizə qanıd duracağım. Gözsüyə zənə, şokal. Həyatım, sən niyə don giyinirsən? Elə belə, mırta. Yaxçı oğlan don giyməz. Sünnət olmuşam. Ay, spoləcə bolə. Çox sevinirəm. Ay, xoxani kəslə. Mən dostlarımı heç vaxt satmamışam. Çünki onlar bir qəflik dönlər. A kişi, əsas ürək de ürək. O ürək ki olmadı, o bədən nəyə la... Ay ana! Ə, bu insanlar niyə bu gündə rəqs eləyir, a kişi? Getin biz də rəqs eləyək, get dox. Əsgər çox gözəl bir döyüş nümayiş etdirdi və budur zərbə! Əsgər! Nətəsən, Ceyran? Tanış olaq. Mənim adım Maraldır. Nə fərqi var? İkisi də heyvandır. Bəs bizi moç-moç? Başqa istəyoz yoxdur? Yaxşı, gəlin görək. Biz baba sənə öpmüşdüm deyəsən. Əfi heyvan, sənin südündən mənə biraz lazımdır. Mən elə bildim sən dişisən, o zad idi. Talking me in the head, keep knocking, nobody's home. I'm sleepwalking, I'm just relaying what the voice in my head saying. Don't shoot the messenger, I'm just friends with the mom.